Son günlərdə sosial şəbəkələrdə qapalı məkanların girişində COVID pasportunun yoxlanılması ilə bağlı yaranan vəziyyət müzakirələrə səbəb oldu. Elə şəxsən mənim özümə maraqlıdır. Bu proses necə tənzimlənir? Gələn vətəndaşları portal vasitəsilə yoxlayırıq və yaxud da ki, əllərində hər hansı bir sənəd varsa, orijinal sənəd kifayət edir, yəni başqa bir problem yoxdur. Bilirsiniz, immunitet sertifikatı, yenə deyirəm, orijinal sənəd varsa, heç bir problem yoxdur. Qalan sənədlər, əgər portalda adam qeydiyyatdan keçibsə, şəxsiyyət vəsiqəsi hətta yoxdursa, adını, soyadını, atasının adını, doğulduğunu tarixi yeri deyirsə, bizim əməkdaşlar onu yoxlayır, buraxır.